Bazarstor supermarket şəbəkəsində satılan Çilkil adı altında istehsal olunan yumurtalar xarab çıxıb. Bu barədə kommersandan redaksiyasına müştəri tərəfindən şikayət daxil olub. Həmin şəxs bildirib ki, bu gün həmin marketdən aldığı bağlamanın içində olan yumurtadan 4-ü xarab çıxdığına görə digərlərini də atmalı olub. Yumurtaları qırmaq istədim, içindən qara su axdı və çox kəskin qoxu gəldi. Digər yumurtaların sarısı da çox köhnəlmiş, bişmiş vəziyyətdə idi, i gəlirdi. Yumurta qutusunun üstündə isə istehsal tarixi 17 aprel 2023-cü il qeyd olunsa da, son istifadə tarixi qeyd edilməyib deyə vətəndaş narazılığını da qeyd edib.